Qurban şalı. Söhbətlərimiz olacaq, çoxlu-çoxlu. Biz artıq Şağandayıq. Bir daha bu evin qapısını döyəcəm. Adı yadımdan çıxıb. Xoşum gəlir çiyyəndə. Kimdir sizcə? Qurban şalı. Sən mənə deyəndə ki, əsgər evinə gedirik. İnan ki, kövrəldim. Zinnətim qaraba, nəğmələr gülüstanısa. Toyumuz olacaq Allah qoysa bu yaxınlarda. Oğlanın adamıyıq, aparmağa gəlmişik. Oyna, oyna yarım, çal kamanım tarım. Dörd uşağı necə çatdırır? Biri zəng vurur, o zəng vurur, bu zəng vurur. Ürəyim dayanıq, sevgim. Çərşənbə axşamı saatlar 19:30-u göstərir. Kim var, kim yox, efirdədir, hava gözəldir. Bugün isə tam fərqli bir məkandayam. Hal-hazırda mən 200 saylı orta məktəbin qarşısındayam. Mən burada nə edirəm? Bugün buradan məşhur bir xanımın uşağını götürəmə tapşırıb ki, Lalə, nə olar, yol üstü mənim oğlumu dərsdən götür, evə gətir və biz buradan gedək çəkilişə. Kimdir? Kimdir? Gəl, gəl, gəlir, gəlir, gəl, gəl, gəl. Salam uşaqlar, salam. Salam, salam. Necəsiniz? Yaxşıyam. Necə oxuyursunuz? Yaxşıyam. Həmişə yaxşı oxuyasınız. Abbas hanı? Abbas buradadır. Abbas, necəsən? Dərsin bitdi. Səhər oxursan? Əz tamaşaçılar. Bu bala kimin balasıdır? Tanıyan oldu mu? Əgər hələ tanımadınızsa, birazdan məşhur xanımı görəcəksiniz. Sən yaman çox danışırsan, ha? Adın nədir? Mənim adım Əbdül. 5C sinifində oxuyuram. Əlaçıyam, dərslərimi yaxşı oxuyuram. Ağıllı uşağam. Biz qarma qarışıqlıq yaratdıq. Ən yaxşısı biz getdik. Gəl, gəl Abbas. Abbas, haradasan, gəl. Uşağı itirərəm, getdik sən. Abbası gətirdim, verirəm təhfil evlərinə. Abbas qalxır yuxarı və bizim bu həftəki qonağımız düşəcək. Kim olacaq, onu birazdan görəcəksiniz. Qalxırsan, Abbas? Hə. Qalx. Qalx. Qalxsın. Və qapılar açılır, növbəti stansiya Xuraman Şuşalı. Ay, xoş gördük. Salam. Necəsən, nə gözəlsən. Maşallah, maşallah. Allah bədnəzərdən qorusun, saxlasın. Çox göz. Makyajı özü edib, özü hazırlaşır, özü maşallah çox gözəlsən. Yuxusuz ana, Məryəm dünəndən xəstələnib, qızdırması qalxıb, Allah şəfa versin. Biz çəkilişimizi elə bir yerə gedirik ki, elə bir ailəyə gedirik ki, mən onu belə deyək də ərtələyə bilməzdim. Çünki onlar hazırlıq görüblər, onlar bizi gözləyirlər və hər şey Allahın əlindədir. Allaha əmanət edirəm evladımı və çəkilişimə gedirəm. Bəli, tez gedək, çəkilişimizi edək. Xuraman qayıdacaq evinə, balalarının yanına. Söhbətlərimiz olacaq, çoxlu-çoxlu Xuramana suallarım olacaq. Amma Xuraman Şuşalı demişkən düz qeyd etdi ki, bugün bildiyimiz evə gedirik. Bildiyimiz evsə kimin evidir? Yenicə əskərlikdən evə qayıdan sahibin evinə söz vermişdik və sözümüzü yerinə yetiririk. Bu həftəki qonağım Xuraman Şuşalı, yolumuz isə Şağan kəndinədir. Şağan, əhli bizi gözləyin. Yolçu? Yolunda gərək. Yolunda gərək, getdik. Şuşalı bu həftəki qonağım. Yolumuz Şağanadır. Bildiyimiz qapını döyəcək, söz vermişdik. O evin oğlu sağ-salamat vətən borcunu bəli yerinə yetirib gəlib. Qarabağ
Kəlbəcər en saylı hərbi hissədə qulluq edib. Birazdan biz onların qapısını döyəcəyik və söhbətlərimiz olacaq. O ev haqqında, oğul haqqında nələr baş verib birazdan. Amma hal-hazırda Xuraman Şuşalıya demək istəyirəm. Ay Xuraman, sən nə gözəl, ağıllı, kəmallı övladlar böyüdürsən. Abbas, amin, amin. Abbas sənin ümumiyyətlə qədrini bilən bir oğuldur. Sən demə, hər gün məktəbdən evə gələrkən anasından bir balaca nəsə də olsa alır. Nə alır gələn? Dondurma alır. Bir manat, bir manat 50 qəpik, 2 manata yaxında belə. Yəni, sən ona pul verirsən ki, sən get, özünə nəsə al, yoxsa? Mən ona çox nadir hallarda pul verirəm. Mən xoşlamıram uşağa pul verməyi. Yəni məktəbə nəsə yemək, bu şeylərə həyat yoldaşım baxır. Çünki mən səhərlər çox nadir hallarda oyanıram. Son vaxtlar, yəni ki, bir səhhətimdə yorğunluq olurdu tezdən yuxudan oyananda. Gecələr yatmıram, axı gündüz yatıram. Ona görə mən o səhər öhdəliyi yoldaşımdadır. Gün ortadan sonra hamısı mənim üzərimdədir. Çox vaxt. Hə, ona görə o özü bilsən necə uşaqdır. Bax, tutan ki, evdə haradasa qəpik gördü, deyirəm, amma onlar bu qəpiyi mənə verəsən. Deyirəm ki, hə, götür. Onu yığır, özü yığımcıldır. Necə deyərlər, yanımlı uşaqdır. Qardaşına da nəysə almağı sevir, balaca bacısına nəysə almağı sevir. Hamısı elədir. Deyim ki, sizə biri belədir, yox. Elə bir ki, məktəbdə nəysə bayram olsun, uşaqlarında kimisə ad günü nəysə gətirsinlər, bölüşdürsünlər də. Məktəbdə ad günü olanda verirlər. Onu gətirirlər, evdə qardaş bacı bölüşdürürlər. Mən deyirəm ki, maşallah, əladır, amma axıra qədər olun belə. Uşaq evin güzgüsüdür. Mən düşünürəm ki, o mənim həyat yoldaşımdan götürüb o xüsusiyyəti. Çünki yoldaşım da evə gələndə mənə nəysə alır. Mən özümə tələb edənəm ki, mənim üçün filancayı al, mənə bunu al. Yaxşıdan gələndə deyirəm. Yəqin ki, onu görüb, görüb götürüb. Vacib deyil ki, böyük bir şeylər olsun. Xırda bir şeylərlə yəni, ürək açmaq olar da. Yəni, onun mənə nəysə alıb gətirəndə, biləm ki, bax, dondurma alıb gətiribdir. Bunun pulu mənə çatıb da, dondurma almağa da. Mən o dondurmanı həm onunla bölürəm, sonra da pul çıxardıb verirəm ki, get bir dənə də bacıva qardaşıva da al yılan dondurma. Yəni, mən onu mükafatlandırıram, onun əlini örgədirəm. Həm verməyə, həm də ki, necə deyərlər, istiqanlı olmağa. Xuraman Şuşalının hər hansı bir Bakı kəndində bağı var? Yox, yox. Çatdırmadı. Sən maşallah, yığımcılsan, alansan, yəni xərcini bilənsən, yəni mən bildiyimlə biz illərin dostuyuq. Yəni çox xərcləməyi də sevmirsən, amma xərcləyənsən də. Yəni necə bağın yoxdur, indi dünən çıxan müğənnilərin bağı var, özdə bir deyil. İnşallah, 4 dənə evlat böyüdürəm mən. Yəni o 4 evladı yedizdirmək, gəzdirmək, oxutmaq, bunların hazırlığı da. Yəni, böyük bir məbləğ çıxır. Aya bizdə, yəni, belə deyim ki, az bir məbləğ çıxmır. Yəni, ona görə ancaq biz buna çatdırıq. Yəni, uşaq olmayana qədər bəlkə biz bunu edə bilərdik. Amma uşaqlar, maşallah, olandan sonra o hazırlığıdır, bunun, yəni, evin müəyyən və mənim öz sənətimə qoyduğum, yatırdığım indi hal-hazırda mahnılar alıram, aranjmanlar edirəm. Bunlar da böyük bir məbləğə gəlib çıxır. Ona görə inşallah gələcəyi, xeyirlisi Allahdan, inşallah evlatlarım böyüyüb alar. İnşallah o da olar. Mən inanıram ki, kim də almasa o Abbas var. Abbas, doğrudan gözüm tutdu o uşağı. O uşağın çox gözəl gələcəyi var. O uşaq doğrudan da, yəni indi digərlərindən ünsiyyətdə çox olmamışam. Amma ana, ata qədri bilən bir, bacı, qardaş qədri bilən bir övlad olacaq. Həyat yoldaşımda valideyn qədri biləndir. Xuraman Şuşalı da. Hə, yəni ki, mən də, yəni hər ikimiz heli olmuşuq. Ona görə inşallah deyir ki, sən özün necəsənsə, evladın da heli olacaq. Yəni, mən o şeylərə inanıram. Bizim bir dənə evimiz var, Qaraçıxurda, yarım çıxdı da. Mən onu bir ara satırdım. Sonra satılmadı. Çox ucuz almaq istəyirdilər, amma mən ora nə qədər pul qoymuşam, onu deyirdim də. Gəlib deyirlər ki, mama, biz böyüyəndə o evi remont edəcəyik. Hə, sənə təzə maşın alacaq. Maşınmaq mənə biraz köhnədir. Təmir. Biraz yox, maşını sənə çox köhnədir. Ey, bir an, xoşdur. Sən də demədə olmadın. Mən deyərdim, çox köhnədir. Yəni, bu əslində alqışa layiq bir şeydir. Mən demirəm ki, sən sadəcə olaraq insan var ki, yox, heç yerə getmə, insan var ki, maşını birinci düşünür. Amma Xuraman Şuşal zamanında çox düşünmüşəm. Mən o maşını alanda, belə deyim də, 2007-ci ildə o maşın mənim üzərimə 120 minə başa gəlib.
2007-ci ildə. Maşın indi binanın qarşısında yatır. Xarabdır. xarab deyil. Da şeydir. Yəni ki Yəni necə xarabdır? Yağı dəyişilməlidir, o falan olmalıdır falan. Yəni normal bir şeylər olmalıdır, onu da etmir tənbəllikdən. Ya, onu heç nə eləməlidir, mən yox. Mən bir dənə söz deyim də, bax mənim maşallah 4 dənə uşağım var da, o da 7 oturacaqlıdır. Uşaqlar bax oradan ora keçirlər, buradan bura keçirlər. Ayaq orada gəzir, baş burada gəzir. Mən təzə maşını binanın həyətində saxlamazlar. Təzə maşını qarajda saxlayarlar. Qəşəng baxarlar maşına. Uşaqlar təmiz saxlayarlar. Yaxşı, nə vaxt gəlir təzə maşın? İnan ki planımda yoxdur. İstəyən yox yerdən gəlsin. Yox yerdən gəlsin. O qədər toylar falan. Ondakı evimi təmir edim inşallah. Yəni niyyətim bunlardır. Sağlıq olsun. Sən şükür, maşallah olsun. Deyinmirəm. Nəyim var bunu Allah mənə sağlıqla versin. Evlatlarım sağlıqla otursunlar. Allah verdiklərini almasın. Yaşayım. Bax belə artıq gəlib çatdıq Şağana. Şağan əhli bizi xüsus olaraq siz izləyin. Çünki biz artıq Şağandayıq. Və çox az qalıb birazdan qapı döyəcəyik. Kimin qapısı mən bilirəm, amma Xuraman ilk dəfədə o evin qonağı olacaq. Gəlib çatdıq Şağana. Düz bir il bundan öncə, hətta bir il də olmaz, bir il 6 ay bundan öncə təsadüfən bu qapını döydük. Çox dəyərli sənətkarımız Azərbaycan Respublikasının xalq artisti Könül Xasıyeva ilə sahib bir həftədən sonra əsgər gedəcəkdi. Getdi, sağ-salamat gəldi, vətən borcunu yerinə yetirdi. Ailəsinə, vətəninə layiqli bir oğul kimi. Mən də söz vermişdim Könül xanımla bərabər. İnşallah sağ-salamat geri dönüş etsin. Mən bir daha bu evin qapısını döyəcəm. Çünki bu bir əsgər qapısıdır. Sadəcə olaraq qonağımız fərqli olacaq və bu həftəki qonağım da Xuraman Şuşalıdır. Görək kimlər var? Evin xəbəri yoxdur nə qonaqdan? Və evin qonaqlarının daha doğrusu xəbəri yoxdur. Evin ya ancaq və ancaq sahibi adı yadımdan çıxıb o bilir. Ay evyəsi! Bəh, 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 nə qədər adam. Heç kəs bilmir ki, biz gəlirik. Maşallah, həyat baca yaşılıq. Salam iləki! Bu Əzgildir. Yetişməyib belə. Mən bəxtimdən. Az qalıb. Bəs nə yetişib? Nə yetişib? Hələ heç nə. Aa, gavalı. O nədir? O da yetişməyib. Belə yiyə bilmərəm. Xoş gəlmisiniz. Ha? Xoşum gəlir ki, yiyəndə. Xart-xart edir. Gözün aydın, ayır. Allah canlı sağ olsun, çox sağ. No, gedəndə demişdin ki, gələcəyəm. Sözüm üstündə durdun mu? Oğlum da səhər salamat getdi, gəldi. Amma nə əziyyətlər çəkdin sənə. Qocaldın, qocaldın. Əyib yox. Dövlətimizin uğrunda heç bir problem yoxdur. Hamımızın borcudur gedib vətəni qorumaq, hamımızın. Bəli, Allah şəhidlərimizə də rəhmət eləsin. Qardaşlarımıza da can sağlığı versin. Sahib hanı, sahib hanı, ay sahib, səbəbkar. Başımızın bəlası. Başımızın bəlası. Xoş gördük, ay sahib. Mənim kimi qız görmüşdün sözün üstündə duran. Yoxsa indiki qızlara deyirdin, inanmıram. Xeyr, görməmişdim. Amma gör, gör. Xoş gəlmisən. Siz də xoş gəlmisən. Maşallah, bu kebab falan orada nələr baş verir. Bilməm, siz bilirsiniz ya, yox. Deməli, sahib əsgər gedəndən sonra, üstündən bir 2-3 ay keçəndən sonra, üzr istəyirəm, mən qızımı nişanladım. İndi də iş elə gətirdi ki, bu günləri biz toy danışırıq. Qudalarımız da bizdədir. O, Nübar xanım da mənim qudamdır.
Ay nə gözəl. Biz birazdan masa ətrafı tanış olacağıq hamı ilə. Gəl belə elə. Gəl bura ev. Gəl sahib, sən gəl bura. Sahib, sən gəl bura. Gəl bura. Tək gəlməmişəm. Bəli. Tanınmış gözəl bir xanımla gəlmişəm. O da qəşəng çalmalıdır. Gözəl xanımdır. Kimdir? Gəl, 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 gəl. Kişilərindən səs çıxmadı. Gəlin, kimdir sizcə? Xuraman Şuşalı. Xuraman Şuşalı. Bəli, Xuraman Şuşalı bu evin qonağı mənimlə bərabər, komandamızla bərabər gedirsən, qonağımızı gətirsən, gəlirsən. Ay evyəsi, gəldi, çatdı. Bizi gözləyirlər. Bilirəm ki, çox qəşəng hazırlaşıblar. Bugünü çox gözləyiblər. Çünki bugün başqa bir gündür. Bugün özəl bir gündür. Bugün Allah bütün əsgər gedən analara nəsib eləsin ki, evlatları gəlsin sağ-salamat. Bax, belə süfrə açsınlar bizim üçün. Ay evyəsi, bu qapıya toya gələ inşallah. Qədəşovlar ailəsinin qapısını döydük. Maşallah, hər kəs üzümüzə qapını açdı. Var olasınız, sağ olasınız. Ev yiyələri ilə tanış olaq. Sahib evin oğludur. Evin anası adınız? Samirə xanım. Samirə xanım. Evin atası? Elxan. Elxan. Evin qudaları? Hələ toy olmayıb. İnşallah olacaq. Qismət olsa biz də o toyda olarıq. İnşallah. Təqdim edin özünüzü. Qulu bəyim. Qulu. Xanımın adı nədir? Qaynana. Nübar xanımdır mənim adım. Nübar xanım. Keçi də alırıq qonşu. Adını da desin. Səmayə xanım. Həm qonşu, həm qohum. Qonşusuz. Keçən dəfə niyə yox idiniz? Keçən dəfə evdə yox idim deyəsən. Hə, Zaqatala'daydınız. Hə, qismət bu günəymiş. Gəlinimiz oradandı, o ilə gedmişdim, qonaq gedmişdik. Hə, gəlin dalanda bir rayondan alasan, gedib dincələsən. İndi bilmirəm, Elxan bəxti gətirib yoxsa yox. Amin, amin. Siz? Mən sahibin əmsi arvadıyam, əmsinin yoldaşıyam. Həm adım Aysel'dir. Yəni doğma əmsidir, doğma qardaşsız. Hə, adınız nədir? Elsin. Elçinlə Elxan oxşamırsınız bir-birinizə. Baxım gözünün rənginə Elçin. Başqa belə qonur rəng, qəhvəyi rəng. Ma... Amma qardaşdan artıq. O başqa məsələ. Denən əmi oğlu da deyirəm, axı oxşamırsınız. Arvadı kim, əmi kimi, əmi yoldaşı kimi bizi belə tanıyır. Yəni, həm onu da qoyaq qırağa. Yaxın dost, sirdaş, çörəyimiz bir, duzumuz bir, belə. İndi il yarımda siz nələr çəkimsiz, bir Allah çox, bilir. Həqiqətən, çox-çox şükür ki, sağ-salamat gəldi. İnşallah ki, xeyir işinə yığılışaq. İnşallah, az qalıb. Bu balanın adı nədir? Adı nədir, qızım? Atasına oxşamış. Adı nədir? Adı gözlərin rəngi də atasına oxşamış. Adı Cənnətdir, 11 ildən sonra gələn qızımızdır. Ay, maşallah. Möcüzəmizdir bizim. Bir uşaqdır, hələ ki. İnşallah. İkincisi də gəlir, yoldadır, yolda. Oğlandır qız. Oğlan. Adı nə qoyacaqsınız? Cahid fikirləşmişik. İnşallah, inşallah sağ-salamat, sağ-salamat gəlsin. Və bugünün səbəbkarı, bu evin oğlu, sahib sənə də xoş gördük, xoş gəlmişsən. Ümumiyyətlə, necəsən? Yaxşıyam. Yaxşısan? Bəli. Yaxşı olarsan da belə atam var mənim. Bəli. Və bu evin qonağı, mənimlə yol yoldaşım, ümumiyyətlə, illərdir sirdaşım, arada dərdləşirik, söhbətləşirik, bir-birimizlə doğrudan da çox gözəl münasibətimiz var. Çox sevirəm mən bu xanımı, Xuraman Şuşalı. Artıq doğrudan Şuşalı.
Gözün aydın olsun. Həm Şuşa da, Şuşaya da getdin, çıxdın və bu evin qonağısan mənimlə bərabər. Təəssüratların. Sən mənə deyəndə ki, bizim əsgər evinə gedirik. Yəni, mən düzün deyim ki, yəni, Lalə əzizimdir. Dedi ki, Şağandadır, Xuraman. Bəs o evdə elə bil biz niyyət eləmişik ki də, sağ salamat gəlsin, biz bu evdə bir də çəkiliş edək. İnan ki, kövrəldim də, deyirəm, ay Allah, bütün analara qismət eləsin, oğulları sağ salamat gəlsin əsgərlikdən də, mənim də ki, oğlum var, maşallah olsun, olmayanlara Rəbbim versin. Hə, o gün mənim üçün də var. Dedim ki, Lalka, nə işim olur olsun, bugün mənim oğlumun əslində ad günüdür, biz onun da ad gününü qeyd eləməliydik. Amma mən bir əsgər üçün yəni, bu qapıya gəldim ki, həm sizin köliniz şad olsun, həm də mən bir vətəndaş olaraq əsgərlərimizə canımız qurban, Allah onları qorusun, sağ salamat gəlsinlər. Bütün əsgərlərimiz sağ salamat, bax, belə evlərinə gəlsinlər, biz də gələk, xoş gəldin deyək. Amin, elə bu arada istəyirəm canlı ifa gəlsin səndən, elə istəyirəm. Ay, nə oxuyam? Cənnətim Qarabağ, zinnətim Qarabağ, nəğmələr gülüstanısan, sevgi dastanısan. Cənnətim Qarabağ, sinnətim Qarabağ, nəğmələr gülüstanısan, sevgi dastanısan. Qudalar necə tanış oldu? Necə tanış oldu? Xuraman, sən bir qəşəng mahnı hazırla, qəşəng ifa edəcəksən. Özdə belə yaxşı yeni ifalarından birini mütləq hazırla. Necə tanış oldunuz? Yoxsa bir-birinizi illərdir tanıyırdınız? Necə qərar verdiniz ki? Bu evin qızı var və bu evin qızı bizim gəlinimiz olacaq. Onu da deyim ki, kürəkəndə, belə də, kürəkən icazə vermir qız efirə. Bax, onu da deyəcəm. Bax, xanım oradadır. Buyurun. Biz yol yoldaşı olduq, birinci. Aha, neçə il bundan öncə? Əsgərliyi çəkmişik. Yol yoldaşı olandan sonra bizim ailəvi dostluq yarandı. Ailəvi dostluqdan çörüldü Quda yezinə. Deməli, sahibdən sizin oğlunuz. Oğlunuzun adı nədir? Ceyhun. Ceyhunu buradan salamlayıram. Salamda Türkiyədədir. Neyinir Türkiyədə? Dincəlir? Yox, dincəlmir. İndi məktəb institutuna görə gedib, indi orada təhsilinə görə gedib. Biz əki, bunlarla elə əsgərlik, bir yerdə əsgərliyi çəkmişik. Yəni, bu yollarda idik, gedib gəlirdi. Bəs sahib də orada Ceyhunla bir yerdə əsgərliyi çəkirdi. Dostlar, orada da biz görüşə getmişdik. Elə qızımız da orada idi. Gördünüz, bəyəndiniz, uğurladınız. Oğlan da gördü orada, dedik ki, niyə də almayaq. Oğlan razı, əlbəttə. Qız razı. Qız razı. Niyə qaldı? Heç nə, biz də aldıq, nişanladıq. İnşallah toyumuz olacaq, Allah qoysa bu yaxınlarda. Nə vaxtı toy? Gəlmişik, şal almağa gəlmişik, oğlanın adamıyıq, aparmağa gəlmişik. Nə vaxt aparırıq? Nə vaxt aparırlar qızı? Oğlan anası bilər onu dəqiq. Oktyabr ayında. İnşallah, inşallah oktyabr ayında gəlin köçür bu evin qızı. İnşallah o gün olsun, onda yerinə bir gəlin gəlsin. Gəlin varmı fikirdə? Görsünüz analar, necə analar var? İki dəqiqə. Var. Yox, sahib elə oğlan deyil. Olar inşallah. Sahib gərək gəlib. İndi biraz dostlarla biraz gəzməlidir, dolaşmalıdır. Mən tanıyıram onu. O evlənmək düşünmür. Çadramı sallam başıma, üz gözümü bəzərəm. Çadramı sallam başıma, üz gözümü bəzərəm. Gedib sənə qız axtarıb, hər tərəfi gəzərəm. Gedib sənə qız axtarıb, hər tərəfi gəzərəm. Xalan sənə qurban olsun, hər nə desən dözərəm. Xalan sənə qurban olsun, hər nə desən dözərəm. Çəməndəki o güllərin ən gözəlin üzərəm. Çəməndəki o güllərin ən gözəlin üzərəm. Sənə Xuraman şalı kimi xala lazımdır. Belə xalan olsaydı, çoxdan evlənmişdin. Ola bilərəm, ola bilərəm. Xalası da ola bilərəm, bibisi də ola bilərəm, bacısı da ola bilərəm. Oldu, bir qız tapaq. Bir qız tapaq, ay sahib sənə. İnşallah. Sahib, əsgər gedirsən, əslində gəlirsən biraz, sən lap utancaq olmuşsan. Xeyr, utancaq. Onda da danışmırdın, indi də danışmırsan.
Onda əmi danışsın. Əmi danışsın. Ay əmi danışı. Nə deyə bilərəm? Xoş gəlmisiniz. Çox sağ ol. Həmişə şad günlərdə görüşək. Nə deyə bilərəm? Əmsi də danışmır. Deyir iki doğul dayısına, xanım xatın qız bibisinə. İnşallah ki, mənə oxşasınlar. Qardaşımın qızı da, bacımın qızı da. Qoy mənə oxşasın. Oxşamasın, xuraman qoy oxşasın. Delən, delən. Ama heç bir evi yıxmasın, ama yıxılmış evin dirəyidir. Bak, balaca boyu var, dam dolusu, toyu var, hörməti var. Teşekkür edirəm. Niyə demirlər, əmisini oxşayar deyirlər dayısını? Çox maraqlı sualdır. Mən də onun cavabını bilmək istəyərdim. Bilən varsa desin. Yəni, əmilər daha xod gedir, nəinki dayılar. Elədir, sahə. Səhv deyiblər. Onu səhv deyiblər. Dayı tərəf keçdi elədir, gördünüz. Dayı var. Dayım var. Neçə dənə? Bir dənə. Hanı bəs? İşin alaqədər işindədir. Amma əmi yanındadır, görsə. Bəli. İndi yaxşı, sən dayıya bənzəmirsən, yoxsa əmiyə? Əmimə. Gördün, yenə də. Yenə də. Allah bütün yaxşı. Mən belə deyəcəm. Allah bütün yaxşı əmilərində, dayılarında canını sağ eləsin. Yaxşı, bibilərində, xalalarında canını sağ eləsin. Gərək nəinki sevmək, insana gərək sevgidən öncə hörmət etmək lazımdır və diqqət etmək lazımdır. Mən diqqət sözünü çox sevirəm. Ümumiyyətlə, bütün insanlar diqqət edən olsaydılar, nə gözəldir bu həyatda yaşamaq. İfa et. Yeni ifaların var mı? Hansıdır? Bəli, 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 varımdır. İnşallah. Hansını istəyirsən oxuyum sənin üçün. Mən yox, ev yiyələri hansını istəyir, oxuya bilərsən. Xurama xamı bütün mahları gözəldir. Teşekkür edirəm. Baş üstə. Buyurun, Xuraman Şaldan alqışlarla gözəl bir ifa gəlir. Oyna, oyna yarım, çal kamanım tarım. Gözəllərin gözü bu qəlbi
oyna oyna yarım sana kurbanı canım. Güzel. Ne geçenki mahnıdır. Esil toydi, toyda, toyda. Kim yazıb bu mahnı? Eflatun Qubadovun mahnısıdır. Bu mahnını Eflatun müəllimə oxuyubdu. Sonra Alma Saraylı oxuyubdu. Mən də Alma Saraylıda eşitdim bizim bir özel sənətkarımızda. Halallıq aldın mı? Verdim. Ba, elə şey mi olar? Halallıqsız iş mi olar? Sağ olsun. Əllərindən öpürəm, gözlərindən öpürəm. Allah var eləsin. Ümumiyyətlə, toylar, artıq sən toylara da gedirsən, onu da deyim. Yəni, toylar, xınalar, şov proqramlar. Bu, maşallah, maşallah, bir uşağa bax çatmır da. Bu dörd uşağı necə çatdırırsan? Bayaqdan bax zənglər. Biri zəng vurur, o zəng vurur, bu zəng vurur. Ümumiyyətlə, kömək edən var mı sənə? Hal-hazırda mən belə də evdə köməkçim yoxdur. Bəzi işlərə ancaq gəlib gedirlər. Özümüz eləyirik ki, uşaqları da mən zəhmətə öyrədirəm, belə deyim. Onlar da öz otaqlarını özləri yığışdırırlar. Yəni müəyyən bir işləri var ki, onlara ərən göz görəcək işləri var. Hə. Hətta hal-hazırda Məryəma da bu dəqiqə surə baxır. Abbas bax, Abbas özünə baxan lazım deyir. Hə. Üçü də birləşib balaca bacılarına baxırlar. Hə. Yəni çalışıram ki, çox sərbəst böyütməyi sevirəm uşaqları. Allah ömrümüzə bərəkət versin. Yəni pis heç nə haqqında fikirləşmək istəmirəm. Ancaq həyatdır. Heç kim həyatda heç nədən sığortalanmayıb da. Yəni uşaqlar nə qədər sərbəst böyüyərlərsə demirəm öz başına böyüsünlər. Amma sərbəst böyüsünlər, özlərini idarə edə bilsinlər. Onlarla mən elə həyata hazırlayıram ki, onları Allah eləməsin də. Mən olmasam, ataları olmasa Allah eləməsin də, çaşbaşda qalmasınlar. Əslində deyirlər ki, valideyn dünyasını dəyişəndə hansı yaşda olursan ol, valideynin varsa sən uşaqsan. Hansı yaşdakı itirdin, onda böyüyürsən. Yəni amma mən çalışıram ki, onları indidən böyüdüm, bacarıqlı olsunlar, özləri özlərini idarə edə bilsinlər. Yəni bu sardan onlara belə dəstəyəm də, həyatda belə onlara dəstək oluram ki, özləri öz ayaqları üstündə dayana bilsinlər. Bizli, bizsiz. Mənim oğlumun biznesi var idi. Mən onu buraxdım ki, o onu eləsin. Sonra onun dostu onu aldatdı. Onun pullarını aldı, hə, onun pullarını aldı və elə bir ki, o satdığı şeyi nisiyə götürdü, sonra ödəmədi və mən ona başa saldım ki, bax görürsən anan qurban. Biznes də belədir, dostluq da belədir. Mən onlara rahatlığı verirəm, sərbəstliyi verirəm, getsin o yolla. Ancaq necə deyərlər, arxadayam da izləyirəm, baxıram, kənardan baxıram. Amma azadlığı vermişəm. Amma gözüm üzərlərindədir, telefonlarındadır, hər bir şeylərindədir. Yəni pulu ala bilmədimi, bilmədimi? O çox şey uşaqdır axı. O mənə dedi ki, mama qaytaracaq, mənim dostumdur. Mən istədim ki, onun uşağın özü ilə danışım ki, olmaz axı, bu sənin dostundur, sənə itibar edibdir. Hə, o dedi ki, mama, o mənim dostumdur, danışma. Şəhətə ki, mən danışdım, amma ardını buraxdım da. Yəni, istədim ki, ondan nəticə çıxartsın. Həyatda özünə dərs çıxartsın. Çünki biznesmen olmaq istəyir, yəni əsgər olmaq istəyir. Ay, gör nə qəşə yerinə əsgər dedin, sahibə sualım olacaq. Sahib, sən getdin əskərliyini çəkdin, 1 il 6 ay şükürlər olsun gəldin. Yəni əskərlikdən öncəki düşüncələrində və gəldikdən sonra olan düşüncələrində nə dəyişiklik oldu? Sən ümumiyyətlə dəyişdinmi bir insan olaraq, bir oğul olaraq? Bəli, bəli. Mən ümumiyyətlə əskərlikdən qabaq, getməmişdən qabaq çox səbirsiz biri idim. Həqiqətən də. Hı-hı.
Amma əsgərlik mənə ən çox səbirli olmağı öyrətdi. Ata-analıq hissləri olan bir şey var ki, onu ata-ana olmayana qədər heç kəs bilmir. Hansı düşüncələr gəldi sən? Nə düşünürsən hal-hazırda? Mən necə oğul olacağam? İnşallah yaxşı olacaq. Yaxşı əsgər olubsa, yaxşı da oğul olacaq. Bəli. Bəli, yaxşı olacaq. Mən istərdim ki, bütün övladlar ilk olaraq ana atasının qədrini bilsinlər. Çünki sonra gec olur. Siz deyirəm, çox pozitiv xanımsız. Həyat yoldaşınız isə çox sakit, bəli, insandır. Necə yola gedirsiniz? Oy, çətin. Mən çox danışıb gülürəm, Xuraman xanım mənə deyir, az danış. Yorulmursan, deyirəm, yox. Mən sevirəm. Danışım, ünsiyyət qurum. Amma qarşını da kəsmir, belə görürəm ki, bəli, qarşını da kəsmir, sənə yana o imkanları get, gəldi, danış ki. Bəli, demir. Düzdür, bir ara istədi deyə ki, biraz iki uşaq anası olacaqsan, biraz ağır. Dedim, onu mənə qadağa qoyma. Yəni, mənim tipim budur. Danışım, gülüm, əylənim. Bəli, deyirəm də, əsəl. Sahib, qarşına bir müğənni xanım çıxsa, sən onu alarsan mı? Xeyr. Xeyr. Birdən valideynlər icazə verdik. Gitti, gör nə gözəl, tərbiyəli, qanacaqlı. Yəni, bu müğənni adı gələndə niyə görə düşünməmiş xeyr sözünü deyirsiniz? Yəni, onun tərbiyəsi yerində, ailəsi yerində olsa. Xeyirlisi Allahdandır. Allah xeyirli nədir, onu nəsib eləsin. Həyatımda hər bir addımımda demişəm ki, xeyirlisi Allahdan olsun. İstər evlad istəyimdə, istər ailə istəyimdə, istər nəyə əlimi atıram, deyirəm ki, ya Rəbbim, xeyirlisi səndən olsun. Çünki Rəbbim bilir xeyirlisi nədir. İnşallah Rəbbim bu qapıya da xeyirli nədir, onu nəsib eləsin inşallah. Elə xeyirli, xeyirli dedik, xeyirli sözlərlə, xeyir dua ilə də verilişimizi bitiririk. Ürəyinizdə kimin sözü qalıbsa, mən yəni söz verə bilərəm. Kimin nə ürəyində sözü qalıbsa, Xuraman Şuşalıya bəlkə ürək sözü varsa, tamaşaçılarımıza varsa deyə bilərlər. Var mı? Nə deyə bilərsən Xuraman xanıma, de görüm. Əzəldən, yəni uşaq idim mən o xanımı çox bəyənirdim. Bu oyunlar falan var idi, nəsə bu oxumaqlardan çox sevirdim. Mən o qədər o xanımı çox sevirəm də. Yəni, həqiqətən toylarda da sizin mahnılarınızdan çox adam hələ deyir necədir, deyirəm bu mahnını çalın. O qədər ürəklə oynayıram. Yəni, ağlımda toka sizi düşünmüşəm. Xoş gəlmişsiniz yenə də deyirəm. Həmişə var olasız. Allah sizə can sağlığı versin. Çox sağ olun. Nə yaxşı ki, bugün sən burada varsan. Yoxsa heç kəs tanışmır. Nə yaxşı ki, varsan. Xuraman Şuşalını sevməyən varmı? Yoxdur. Evin sahibi Elxanın da sözü var. Elxan, buyur və Elxanın sözündən sonra təbii ki, sağollaşacağım və Xuraman Şuşaldan bir ifadə gələcək. Buyur, Elxan. Lara xanım, siz bizə 2022-ci ildə gəlmişdiniz. Oğlum 20 gündən sonra əsgər gedəcəkdi. Bəli. İndi də 2024-dir. Bəli. O vaxtı mənim üzr istəyirəm, qudalarım heç yox idi. İndi qudalarım var. Mən arzu edirəm ki, ən azı bir ildən sonra siz bizə yenə də gələsiniz. Burada ayrı bir qudalarım da olsun. Yəni, siz burada iştirak edəsiniz. Arzu oğlumu... Niyə sən düşərliyəm, sənə? Bəli, bəli. İnşallah. Oğlumun qudaları da burada olsun. İnşallah. Görsən, necə ayağım düşərli olub. Düşərliyəm Xuraman. Görsən, alqışlarla Xuraman Şuşaldan ifa gəlsin. Düşündüyce yanımda başkasının dünyasını.
həftəlik bu qədər. Gələn həftə harda olacaq, kimin qapısını deyəcəyik, qonağım kim olacaq, yoldaş, yol yoldaşım kim olacaq bunu bilmirəm. Sağ olun, sağlıqla qalın. Gələn həftə görüşmək ümidi ilə.